Qaxta göbələkdən zəhərlənmə baş verib. Rayonun Tasmalı kənd sakinləri 1974-cü il təvəllüdlü Qasımov Mübariz İbrahim Xəliloğlu, onun övladı 2009-cu il təvəllüdlü Qasımlı Murad Mübarizoğlu və qohumu 2012-ci il təvəllüdlü Qasımzadə İbrahim Xəlil Həbiboğlu göbələkdən zəhərlənərək Qax rayon mərkəzi xəstəxanasına aparılıblar. Xəstələrin vəziyyətləri ağır olduğundan onlar Bakı şəhərindəki xəstəxanalardan birinə göndəriliblər. Məlumata görə Qasımlı Murad Mübarizoğlu xəstəxanada dünyasını dəyişib. Əməkdar artist Abbas Bağırov aparıcılıq edəcək. Bu barədə sənətçi Mustevi Azərbaycana müsahibəsində danışıb. Abbas Bağırov 3 il öncə düşündüyü akustik layihənin aparıcısı olacağını bildirib. Hansısa kanallar verilişimi müəyyən buraxılışlarını istəsələr, onları icarəyə verəcəyim. Hər verilişdə bir müğənni qonaq olacaq. Canlı ifalar səslənəcək. Gələcəkdə bu proqramı böyük studiyada tamaşaçılarla birlikdə etməyi düşünürəm, amma hələlik kiçik məkanda çəkiləcək.